Türkiyə Beşiktaş 6 legioneri ilə yollarını ayırmağa hazırlaşır. Report NTV Spor istinadən xəbər verir ki, İstanbul təmsilçisi Niderlandlı Wout Weghorst, Mərakeşli Romain Saiz, Fransalı Kevin Enkudu və Artur Masuaku, İngiltərəli Dele Alli və İspaniyalı Francisco Montero ilə vidalaşır. Klub rəhbərliyi qış fasiləsində söz gedən oyunçularla əməkdaşlığı dayandırmaq niyyətindədir. Hazırda 14 əcnəbi futbolçusu olan Beşiktaş müdafiə, yarım müdafiə və hücum xəttinə yeni transferlər etmək istəyir.